Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Biləsuvarda kanalizasiya quyusuna düşən vəzifəli şəxs ölüb. Ölkə Az-Qafqaz-İnfo istinadla xəbər verir ki, hadisə bugün şəhərin mərkəzi küçələrindən birində baş verib. Belə ki, bir nəfər Mənzil Kommunal Təsərrüfat Birliyinin əməkdaşı kanalizasiya quyusundakı problemi aradan qaldırmaq üçün quyuya düşüb. Daha sonra o quyuda boğulma təhlükəsi ilə üzləşib. Bu zaman orada olan Şəkin müdür müavini Allahyar Əsgərov işçisini xilas etmək üçün quyuya inib. Lakin Əsgərov əməkdaşı xilas etmək istəyərkən özü quyuda yaranmış qazdan boğularaq ölüb. Qeyd edək ki, Əsgərovun 60 yaşında və ürək problemi olduğu bildirilir. Digər şəxsin həyatı isə xilas edilib. Hazırda onun vəziyyətinin kafidir. Faktla bağlı araşdırma aparılır.